Sentiyabrın 26-sında Rusiya Federasiyası Federal Məclisinin Dövlət Dumasının sədri Vyatslav Volodin Azərbaycanə gəlmişdi. Onun gəlişinin səbəbi İlham Əliyevin Ermənistanla müharibəyə hazırlığı barədə İlham Əliyevin məruzəsini dinləməkdir. Yəni İlham Zəngəscə vur girmə Allah. Gəncədə Rusiya ordusu üçün hərbi qənarcahın tikintisi ilə tanış olmaqdır. Rumanın sədri dünən gecə Bakıda keçir Bakıda dünən gecə Bakıda olubdu. Leyla Əliyeva onu Bakıda gəzdiribdi və səhərə kimi bir yerdə məclis təşkil edib, əyləniblər, çox yarıçılmaq vəziyyətdə, yataq vəziyyətində olublar, bir-birini miniblər. İndi Rusiyadan da gələrsə, kim kimi mindi-mindidir də. O da hakimiyyətin sonudur. Rusiyanda Əliyevlə kim kimi mindi, tutdu, qayırdı, kim kimlə nə saldı, aldıdı. Yəni Davje buların sonudur. Yəni Leyla Əliyevanı Səhrə kimi işlədib Dövlət Dumasının sədri e, Volodin, va Volodin, Allah Allah. Bu gün şəhərdə Leyla Əliyeva, bu gün Səhərdə Leyla Əliyeva o içki içki narkotik təsiri altında o qədər narkotik təsiri altında olub ki Leyla Əliyeva şəhidlərin anım anım günü ilə əlaqədar İlham Əliyevlə Füzuliyə, Şuşaya səfərə gedə bilməmişdir. <coughs> i̇lham Əliyev demişdi, gəl Şuşaya gedək. E, yəni şəhidlərin anım gündə bin İlham Əliyev getmişdə r Şuşaya. Deyəsən gedib getməyib bilmərəm. Oraya Leyla Əliyeva gedə bilməyibdi, o qədər narkotikin təsirindən ayıla bilməyib, içginin təsirindən.